Bugün bizi maraqlı bir gəzinti gözlər, yəni Offroad İdman Klubundan. Bugün gəzintidə motosikllarda iştirak edəcək, kvadrosikllarda və yolsuzluq avtomobili. Gəzintinin məqsədi odur ki, kluba yeni üzvlər cəlb etmək. Və bugünkü marşrutumuz yüngül olacaq. Biz Novxanıdan Nardaran istiqamətinə gedəcək. İndi yolumuz kolon şəklində gedirik Novxanı tərəfə və oradan marşrutumuza start veriləcək. Bu da Novxanı, indi Novxanın yanına biz Nardaran tərəfə dəniz kənarından səfərə çıxırıq. Görək də texnikamızın hamısı hazırdır. İnşallah görək bizi qabağdan gözləyir. Farsaj sərhədlərə yox deyil.